Qoç. Vaxt itirməsəniz, çox şey etməyə zamanınız olacaq. Uzun müddətdir təxirə saldığınız böyük miqdarda ev işləri ilə məşğul olmalısınız. Bəzi qoçlar faydalı bir bacarıq əldə edə biləcəklər, bu təkcə gündəlik həyatda deyil, həm də işdə faydalı olacaqdır. Uzun bir dostluğun başlanğıcı olacaq yeni tanışlıqlar mümkündür. Romantik hekayələr də olduqca mümkündür, lakin bunun üçün ilk addımı atmalı olacaqsınız. Bugün bir çox işlərin, o cümlədən ən çətinlərinin öhdəsindən gələ biləcəksiniz. Vaxt itirməmək, hərəkət etmək vacibdir. Mükəmməl həllin tapılmasını gözləyərkən heç nə etməməkdənsə səhv edib sonra onu tez bir zamanda düzəltmək daha yaxşıdır. Tənbəllik etməyin, süst davranmayın. Yeni layihələr və işlər uğurlu olacaq. Ən cəsarətli, avantura təsiri bağışlayan istəyinizi dəstəkləyənlər olacaq. Müttəfiqləri uzun müddət aramağa ehtiyac yoxdur. Günün ilk yarısında baş verən hadisələr planlarınıza təsir edə bilər, sizi əvvəllər planlaşdırdığınız işləri təxirə salmağa və diqqətinizi tamamilə fərqli bir işə yönəltməyə məcbur edə bilər, fikirlərinizi çox adam bəyənəcək. Şübhəsiz ki, kömək və dəstək olmaq istəyən insanlar olacaq. Xoş tanışlıqlar mümkündür. Adətən yalnız başqalarının çatışmazlıqlarını görən bir insanda dərhal yaxşı təəssürat yaradacaqsınız. Bəziləri hətta ilk baxışdan aşiq ola bilər, gün qoç üçün hadisələrlə dolu olacaq. Görməli çox işiniz olacaq və hər şeyi etmək üçün çox çalışmalı olacaqsınız. Üstəlik, həyatın müxtəlif sahələrində təkcə işdə deyil, ailədə də qayğılar olacaq. Amma ulduzlar sizə eyni anda hər şeyin öhdəsindən gələ biləcəyinizi söyləyəcəklər. Ulduzlar bu bürcün nümayəndələrinə yaxşı gün vəd edirlər. Amma bütün məsələlərin həllində uğur qazanmaq üçün diqqətinizi cəmləməlisiniz. Vacib söhbətlər zamanı sözlərinizi diqqətlə seçməyə çalışın, əks halda kiçik anlaşılmazlıqlar ola bilər. Xərcləriniz çox ola bilər, qənaət etmək daha yaxşıdır, sizi gərgin gün gözləyir. Qeyri-adi görüşlər və xoş tanışlıqlar mümkündür. Sizdən tamamilə fərqli olan adamlarla ünsiyyət qurmaq maraqlı olacaq, gün ortadan sonra uzun müddətdir təxirə saldığınız işləri görməli olacaqsınız. Bunu şövqlə edəcəyinizi söyləmək olmaz və başladığınız işdən əl çəkmək istəyi çox böyük olacaq. Ancaq israrlı olsanız, əla nəticələr əldə edəcəksiniz, yaxın gələcəklə bağlı maraqlı fikirlər ağlınıza gələcək. Ancaq bunların hamısı sizin istədiyiniz formada həyata keçirilməyəcək. Buğa. Qarşınızda cazibədar perspektivlər açılacaq, onları qaçırmamaq vacibdir. Bununla belə tələsməyə ehtiyac yoxdur. Əvvəlcə bir fəaliyyət planı hazırlayın və hər bir addımı diqqətlə düşünün. Güvəndiyiniz insanlarla məsləhətləşməyin zərəri yoxdur. Həddindən artıq tələsmək sizə zərər verə bilər. Əgər vacib bir iş planlaşdırırsınızsa, mümkün qədər tez başlayın. Günün ilk yarısı xüsusilə əlverişli və məhsuldar olacaq. Zamanla müsbət tendensiyaların təsiri azalacaq. Çox güman ki, işdə gecikmələr, sizi yenicə mükəmməl başa düşən və hər şeydə sizə dəstək olan insanlarla mübahisələr olacaq, həddindən artıq işdən çəkinməyə çalışın. Günorta xüsusilə istirahətə ehtiyacınız olacaq. Mümkündür ki, ətrafınızı dəyişmək və ya uzun müddət görmədiyiniz insanlarla vaxt keçirmək istəyəcəksiniz. Hədəfə sürətlə çatmağı ağlınızdan da keçirməyin. Qətiyyətli və iradəli olun, əzmkar davranın. İşin müqabilində əldə edəcəyiniz mükafat pis olmayacaq. Yaşlı qohumlarla ünsiyyətdə fayda var, intellektinizlə parlamaq və yaradıcı potensialınızı nümayiş etdirmək vaxtıdır. Rəhbərlik tərəfindən hərarətlə qarşılanacaq maraqlı fikirlər ifadə edəcəksiniz. Yaradıcılıqla məşğul olan buğalar xüsusilə nəzərə çarpan uğurlar qazanacaqlar. Daha əvvəl verdiyiniz vədləri tutmağa çalışın, bugün bu işgüzar nüfuzunuz üçün son dərəcə vacibdir, siz səy göstərməli olacaqsınız, amma bunların hamısı mütləq nəticə verəcək. Bu, ictimai tədbirlər üçün əlverişli vaxt deyil. Özünüzlə və ya ailənizlə tək qalmaq daha yaxşıdır, iş, təhsil və digər faydalı fəaliyyətlər üçün əlverişli gündür. Nəyi tez etmək, nəyi isə təxirə salmağın daha yaxşı olduğunu tez başa düşəcəksiniz. Köhnə tanışlar müvəffəqiyyətin şübhə altında olduğu yerlərdə əla nəticələr əldə etməyə kömək edəcəklər. Müttəfiqlərinizə təşəkkür etməyi unutmayın, bu münasibətlərə fayda verəcək, gözlənilməz mənbələrdə nağd pul daxil olmaları ola bilər. Aldığınızı xərcləməyə tələsməyin, bir az sonra bu vəsaitdən necə istifadə edəcəyinizi başa düşəcəksiniz.
Sevdiyiniz insanla söhbət sizi ruhlandıracaq və bir çox şeyə yeni bir şəkildə baxmağınıza kömək edəcək. Köhnə dostlarla görüş üçün əlverişli gündür. Bəzi buğalar onlar üçün vacib olan biri ilə bağlı xoş xəbərlər alacaqlar. Romantik münasibətə başlamaq fürsəti yaranacaq. Daha əvvəl hansı səhvlərə yol verdiyiniz aydın olacaq. Əkizlər. Səhər saatlarında xırda məsələlərlə bağlı yaxınlarınızla kiçik anlaşılmazlıqlar və fikir ayrılıqları ola bilər. Ancaq narahat olmayın, bu müddət uzun sürməyəcək. Tezliklə qarşınızda yeni imkanlar açılacaq ki, siz onları fərq edib öz xeyrinizə istifadə edəcəksiniz. Bir çox əkizlər maraqlı insanlarla tanış olacaqlar. Bəlkə də bu görüşlər uzun müddətli dostluğun başlanğıcı olacaq. Xoş təsadüflər və xoş xəbərlər günüdür. Son vaxtlar həyatınızda tez-tez nəyisə dəyişmək istəmişsinizsə, bunu etmək imkanı olacaq. Bəzi əkizlər yaxın gələcəkdə nəyə diqqət etməli olduqlarını başa düşəcəklər. Düşünülməmiş addımlar atmayın. Çox sadə və primitiv təsir bağışlayan işlərin həllində ciddi, qətiyyətli, iradəli olun. İstirahət, əyləncə istəklərini unudun. Əhvalınız pis olmayacaq, ailədə xoş hadisələr və ya yaxın qohumlarınızdan biri ilə bağlı xoş xəbərlər ola bilər. Planlaşdırılmamış xərcləri istisna etmək olmaz. Onlar hədiyyələr, əyləncələr, səfərlər ilə əlaqələndirilə bilər, səhərə vacib işlərlə başlamayın. Özünüzü iş əhval ruhiyyəsinə salmaq o qədər də asan olmayacaq, ancaq özünüz üçün bir az səy göstərməlisiniz, onda hər şey asanlaşacaq. Ehtiyatlı olun, vaxt ayırın və tələsik qərarlar verməyin. Həmkarlarla və rəhbərliklə ünsiyyət zamanı xüsusi incəlik göstərin, bugün mübahisələr və müzakirələr zamanı deyil. Yarımçıq qalmış işləri başa çatdıra, mümkün səhvləri düzəldə və emosional vəziyyətinizi normal hala gətirə biləcəksiniz. Ətrafınızda nə baş verirsə versin, siz sakit qalacaq və sağlam düşüncədən istifadə edəcəksiniz. Bu, çətinliklərdən qaçmağa və düzəldilməsi çətin olan səhvlərin qarşısını almağa imkan verəcək. Sizi çoxdan tanıyanların məsləhətləri də faydalı olacaq. Bu cür məsləhətlər sayəsində məqsədinizə ən qısa yolu tez tapacaqsınız, gün ünsiyyət üçün münasibdir. Çox fərqli insanlar sizi cəlb edəcək, intuisiyanız sizə kimə güvənəcəyinizi və kimdən uzaq duracağınızı söyləyəcək. Romantik hekayənin başlaması mümkündür. Yeni münasibətlər sürətlə inkişaf edəcək və siz buna sevinəcəksiniz. Sizə köhnə borc qaytarılacaq, yaxınlarınızla münasibətlər çoxlu müsbət emosiyalar gətirəcək. Xərçəng. Əgər çoxdan həyatınızda nəyisə dəyişmək istəyirdinizsə, indi başlamaq vaxtıdır. Gün cəsarətli planların həyata keçirilməsi üçün münasibdir. Qorxma və heç nəyi sonraya qoyma. Nə qədər tez hərəkətə keçsəniz, nəticələr bir o qədər təsir edici olacaq. Ancaq səy göstərmədən hər şeyin nəticə verəcəyini gözləməyin. Əvvəlcə çox cəhd etməlisən. Sizi çox gərgin gün gözləyir. Eyni anda bir neçə şey haqqında düşünməli olacaqsınız, bunun sizi əsəbləşdirməsi mümkündür. Bəzi xərçənglər də başqalarının səhvlərini düzəltməli olacaqlar. Bu, çox vaxt aparacaq, buna görə də öz planlarınızın həyata keçirilməsi təxirə salınmalı olacaq. Ancaq üzülməyə ehtiyac yoxdur. Bütün ən vacib işlərə mütləq vaxtınız olacaq və qalanlarına bir az sonra qayıda bilərsiniz. Nəzərdə tutduğunuz layihəni reallaşdırmaq gözlədiyinizdən də asandır. Dostlar sizə yardım edəcəklər. Onlar problemlərin həllinin yeni variantını təklif edəcəklər. Ən yaxşı məziyyətlərinizi nümayiş etdirin. Xoş sürprizlər və gözlənilməz hədiyyələr ehtimal olunur. Və yaxşı xəbərlər də istisna edilmir. Yeni ideyalar təklif etməkdən və fikrinizi bildirməkdən çəkinməyin. Müzakirə konstruktiv olacaq və hətta mübahisələr də son nəticədə ümumi işə fayda verəcək. Səyləriniz öz nəticəsini verəcək. Bir çox xərçənglər həmkarlarının gözündə öz nüfuzlarını gücləndirə biləcəklər, günün ikinci yarısı bir qədər gərgin keçəcək. Xırda şeylərə görə qıcıqlanmağa və səhv qərarlar verməyə meyilli olacaqsınız. Mümkünsə ən vacib işləri sonraya təxirə salın. Yaxınlarınızla ünsiyyət özünüzü balanslaşdırmağa kömək edəcək, günə stresli bir başlanğıc ola bilər. Bu zaman ətrafınızdakılarla dərhal ortaq dil tapa bilməyəcəksiniz. Ancaq sağlam düşüncə ciddi münaqişələrin qarşısını almağa kömək edəcək. Və zaman keçdikcə müsbət tendensiyaların təsiri artacaq, əhvalınız, həyatınız yaxşılaşacaq, axşam sizi romantik sürprizlər də daxil olmaqla xoş sürprizlərlə sevindirəcək.
Sevdiyiniz insanla ünsiyyət üçün əlverişli olacaq. Çox şeyləri açıq danışmaq, anlaşılmazlıqlara, şübhələrə son qoymaq mümkün olacaq. Bəzi fərçənglər imtina etmək istəmədikləri təkliflər alacaqlar, intuisiyanıza qulaq asın. O, sizə səhvsiz yolu hamıdan yaxşı söyləyəcək. Yaxınlarınızın məsləhətləri yəqin ki, faydasız olacaq. Şir. Səhər planladığınız fəaliyyətlərə başlayın. Hətta uzun müddət sizi çaşdıran sualların öhdəsindən gələcəksiniz. Tez hərəkət edin, lazımsız fikirlərə vaxt itirməyin. İlk fikir doğru olacaq, fəth edə bilməyəcəyiniz zirvə yoxdur. Ətrafınızdakılar bunu hiss edəcəklər, buna görə də həvəslə sizi izləyəcəklər. Yaxınlarınız bir çox ideyalarınızı həvəslə dəstəkləyəcəklər. Sağlam düşüncədən istifadə edin. Ağlınıza gələn hər şey dərhal həyata keçirilməməlidir. Yaşananları ürəyinizə salmayın. Ciddi problemlərdən çəkinməyin. Kiçik çətinliklərin öhdəsindən gələcəksiniz. İşin yaxşılaşdırılması üçün yaxşı təkliflər verə biləcəksiniz. İşgüzar səfərlər əla olacaq. Əgər işiniz sənədlərlə bağlıdırsa, bütün məlumatları xüsusilə diqqətlə yoxlayın. Nəticə yaxşı olacaq, ancaq çox səy göstərməli olacaqsınız, bəzi şirlərin faydalı tanışlıqları olacaq. Yeni münasibətə başlamağa hazır olanları maraqlı görüşlər gözləyir. Bununla belə, diqqətli olun və ilk təəssüratınıza etibar etməyə tələsməyin. Bugün üçün planlarınız çox olsa belə, dincəlməyi unutmayın, ən azı qısa müddətə işinizdən yayınmağa çalışın. Ola bilər ki, sizin üçün tamamilə yeni tapşırıqlar təcili həllini tələb etsin. Əvvəllər əldə edilmiş təcrübəyə güvənməsəniz, adi üsullardan istifadə etməsəniz, fərqli bir şey ortaya qoysanız, onların öhdəsindən gəlmək daha asan olacaq. Bəzi şirlər son vaxtlar həqiqətən darıxdıqları insanlarla ünsiyyət qurmaq imkanı əldə edəcəklər, günün ikinci yarısı daha az məhsuldar olacaq. Vəziyyətlər həmişə sizin xeyrinizə nəticələnməyəcək. İstədiyiniz hər şeyə nail olacaqsınız, ancaq gözlədiyinizdən daha çox səy göstərməli olacaqsınız. Axşam saatlarında şir bürcünün əksəriyyəti dincəlməli və özünü bərpa etməlidir. Xoş və ya rahatlatıcı bir şey edə bilərsiniz. Qız. İstənilən çətinliyin öhdəsindən yaxşı gələcəksiniz. Ancaq hər şeyi tək başına etməyə çalışmayın. Yaxın insanlar mütləq kömək təklif edəcəklər. Bu vəziyyətdə imtina etməməlisiniz, çünki nəticə pis olmayacaq və daha az səy sərf edəcəksiniz. Bir çox qız bürcünün ağlına gözəl ideyalar gələcək. Gün iş üçün əlverişlidir. Ən vacib işlərə diqqət yetirin və gözlədiyinizdən daha yaxşı nəticələr əldə edəcəksiniz. Bir çox qızlara insanlarla münasibət qurmaq bacarığı lazım olacaq. Diplomatik istedadları sayəsində bürcün nümayəndələri karyerada qalxa biləcəklər. Ailə münasibətləri pis deyil. Yaxınlarınızla münasibətlərdə mübahisələr, problemlər istisna deyil. Hansısa məsələlərlə bağlı vahid mövqe əldə olunmazsa, narahat olmayın, pulla bağlı hər işdə intuisiyanıza güvənin. Onun məsləhətlərini dinləməklə siz uğurlu sövdələşmələr bağlayacaq və ya yeni gəlir mənbəyi tapacaqsınız. Günün ikinci yarısı xoş sürprizlər və xoş xəbərlər vəd edir. Heç bir səbəb olmadan narahatlıq keçirə bilərsiniz. Eyni zamanda həll edilməli olan bir çox problemlər yığılacaq. Təhsil alan qızlar üçün yeni biliklər mənimsəmək həmişəkindən daha çətin olacaq. Ancaq ruhdan düşməyin, bacardığınızı edin. Tədricən normal bir ritmə girəcəksiniz və hər şey asanlaşacaq. Ətrafınızdakı insanlar sizə xüsusi rəğbət göstərəcəklər. Bugün etdikləriniz təkcə sizə deyil, ətrafınızdakılara da fayda verəcək. Onlar sizə minnətdar olacaqlar, yalnız öz səhvlərinizdən deyil, başqalarından da öyrənmək sizin üçün asan olacaq. Köhnə və yeni tanışlarla ünsiyyətdən həzz alacaqsınız, ətrafınızda sizi mükəmməl başa düşə bilən çoxlu ağıllı insanların olduğunu görmək xoş olacaq. Bəzi qızlar bu zaman gəlirlərini əhəmiyyətli dərəcədə artıracaq qərarlar verəcəklər, ailə münasibətlərində harmoniya və qarşılıqlı anlaşma hökm sürəcək. Günortadan sonra heç bir xüsusi səbəb olmasa belə, evdə ziyafət keçirmək zərər verməyəcək. Tərəzi. Çox şeydə şanslı olacaqsınız. Siz təsir edici nəticələr əldə edə biləcəksiniz. Bu, tanış tapşırıqlara yaradıcı yanaşma axtarmaq, risk etmək və yeni yollar sınamaq üçün doğru zamandır. Məqsədinizə çatmağın gözlədiyinizdən daha asan olduğunu görəcəksiniz. Bəzi tərəzilər hətta uzun müddətdir heç kimin cavab verə bilmədiyi məsələləri həll edəcəklər.
Böyük ideyalar günüdür. Əgər siz çoxdan bəşəriyyət üçün faydalı bir şey icad etməyi planlaşdırırsınızsa, bilin ki, indi bunu etmək üçün hər şansınız var, ətrafınızdakı insanlar ideyalarınızı dərhal təsdiqləməyəcəklər. Unutmayın, başladığınız işi başa çatdırmaq üçün səy göstərməli olacaqsınız. İlk uğursuzluqdan sonra təslim olmayın. Pozitiv emosiyalar vəd edən yaxşı gündür. İdeyalarınızın hamısı yaxşı olmasa da, onların arasında uğurlu olanları seçərək məqsədə doğru aparan yolda irəliləyə bilərsiniz. Çox güman ki, xoş tanışlıqlar və qeyri-adi görüşlər olacaq. Kiçik alışlar uğurlu olacaq. Lakin əvvəldən planlaşdırılmamış böyük alışlara tələsməmək daha yaxşıdır. Tez uyğunlaşmaq bacarığına ehtiyacınız olacaq, çünki çox şey plana uyğun getməyəcək. Emosional əhvalınızı izləyin, uğurun əsas sirri bu olacaq. Bəzi tərəzilər artıq xərclərlə üzləşəcəklər, günün ikinci yarısı danışıqlar və mürəkkəb məsələlərin həlli üçün xüsusilə əlverişli olacaq. Fərasət və intuisiyanız mübahisəli vəziyyətlərdə düzgün qərar verməyə təkan verəcək. Sevdiyiniz insanla münasibətlər ahəngdar şəkildə inkişaf edəcək, biznesdə təşəbbüs göstərmək üçün əla gündür. Özünüz üçün ən yüksək hədəflər qoyun, azla kifayətlənməyin. Əzmkarlığınız və qətiyyətiniz sayəsində son vaxtlara qədər demək olar ki, mümkünsüz görünən hədəfə nail olacaqsınız. Yalnız öz güclü tərəflərinizə güvənməyə çalışın, çətin ki, vaxtında kömək alasınız, ancaq hər şey öz-özünə yaxşı olmayacaq. Nəticə əldə etmək üçün səy göstərməli olacaqsınız. Təəccüblü deyil ki, gün ortadan sonra özünüzü yorğun hiss edəcək və dincəlmək istəyəcəksiniz, sevdiklərinizə diqqət yetirmək vacibdir. Bunun üçün kifayət qədər vaxtınız və enerjiniz olacaq. Siz nəinki onlara kömək edə, həm də ünsiyyətdən böyük həzz ala biləcəksiniz. Ailə münasibətləriniz daha möhkəm və etibarlı olacaq. Əqrəb. Heç bir çətinlik sizi qorxuda bilməz. Şərait ideal olmasa belə, istənilən maniyəni uğurla dəf edəcəksiniz. Çox güman ki, çox perspektivli olacaq, yeni ideyalar ortaya çıxacaq. Tələsməyin, amma vacib işləri sonraya qoymayın. Gün çoxlu sınaqlar gətirəcək. Ancaq onlar hər hansı bir ciddi problemlə deyil, emosional fonun qeyri-sabitliyi ilə əlaqəli olacaq. Sizi daha çox narahat etməkdənsə, sizi ruhlandıran və dəstəkləyən insanlarla vaxt keçirməyə çalışın. Hiləgərlik etməyin, intriqalara qatılmayın. Səmimiyyət və şəffaflıq uğuru təmin edəcək. Uşaqlıq dostları ilə görüş üçün əlverişli zamandır, məlumat toplamaq və təhlil etmək üçün yaxşı gündür. Heç kimin sizi aldatmasına və ya sizi yoldan çıxarmasına icazə verməyəcəksiniz, ancaq faktlara arxalanacaqsınız. Beləliklə, səhvlərdən və yanlış mühakimələrdən qaça biləcəksiniz. Səhər işlər yaxşı getməsə üzülməyin. Vəziyyəti tez bir zamanda düzəltmək və xoşagəlməz nəticələri minimuma endirmək sizin ixtiyarınızdadır. Diqqətinizi iş tapşırıqlarına cəmləyin, diqqətinizi daha az yayındırın, həmkarlarınızla mübahisələrdən qaçın, onda hər şey yaxşı olacaq. Nəticə itibarilə gözlədiyinizdən daha çox pul xərcləyə bilərsiniz, günün sonuna qədər bütün problemlərin öhdəsindən gələcək və başladığınız hər işi bitirəcəksiniz. Xoş sürprizlər və gözlənilməz hadisələr yaxşılığa doğru dəyişikliklərin başlanğıcı ola bilər. Erkən hərəkətə keçmək vacibdir, buna görə də vaxt itməyin və ya çox düşünməyin. Təhsilinizdə uğur qazana və çətin işlərin öhdəsindən yaxşı gələ bilərsiniz. Ulduzlar ən məqsəd yönlüləri dəstəkləyəcəklər, sevdiklərinizlə ünsiyyətdən zövq alacaqsınız. Əgər vacib bir şeydə razılaşmaq lazımdırsa, uzun izahatlar tələb olunmayacaq. Çoxları təkliflərinizi dərhal dəstəkləyəcək və öz yardımlarını təklif edəcək, günün ortası yaxınlarınızla ciddi söhbətlər üçün əlverişlidir. Sizi narahat edən məsələləri müzakirə etmək, kompromis həll yolları tapmaq və uzun müddətdir mövcud olan bəzi ziddiyyətlərə aydınlıq gətirmək mümkün olacaq. Əqrəbləri romantik sürprizlər gözləyir. Ox atan. Başqaları ilə danışıqlar aparmaq həmişə asan olmayacaq. Münaqişənin günahkarına çevrilməmək üçün mümkün qədər çox nəzakət və incəlik nümayiş etdirməli olacaqsınız. Yaxınlarınızın xırda çatışmazlıqlarına qapılmayın. Mübahisə baş verərsə, barışmaq üçün ilk addımı atmağa çalışın. Səhər emosional fon kifayət qədər gərgin olacaq, lakin pis əhval-ruhiyyə səbəbindən planlaşdırılmış fəaliyyətlərdən imtina etməməlisiniz. Müsbət tendensiyaların təsiri sürətlə artacaq, çox şeyin öhdəsindən gəlmək gözlədiyinizdən daha asan olacaq. Uğur sizi ruhlandıracaq, dərhal yeni hədəflərə tələsəcəksiniz. Dostlarla söhbət etməkdən, ailəvi şam yeməyindən və romantik görüşdən həzz alacaqsınız.
vaxtınızı ciddi işlərə sərf edin. Mühüm görüşlərin müzakirəsi sizi çoxdan bəri narahat edən məsələlərin həllində qətiyyətli olun. İradəli davranın. Əhvalınız yaxşılaşa bilər, rəsmi orqanlara baş çəkməyi daha əlverişli vaxta təxirə salın, çətin ki, bütün lazımi məsələləri həll edə biləsiniz. Çox zərurət olmadıqca rəhbərlərinizin nəzərinə düşməmək və həmkarlarınızla daha az ünsiyyət qurmaq daha yaxşı olar. Sakit və pozitiv qala bilsəniz, günün qalan hissəsi yaxşı keçəcək. Mövcud münasibətləri möhkəmləndirmək, yeni tanışlıqlar etmək üçün əlverişli zamandır. Ailəli oxatanlar sevdikləri ilə hər ikisini maraqlandıran məsələləri müzakirə etməlidir. İşi ünsiyyətdən ibarət olan və müxtəlif insanlara münasibət tapmaq bacarığı tələb edənlər üçün gün xüsusilə əlverişli olacaq. Çox güman ki, görüşlər yeni peşəkar perspektivlər açacaq. İşgüzar görüşlər yaxşı keçəcək. Mümkündür ki, yaxşı pul qazanmaq imkanınız olacaq, səfərlər uğurlu olacaq və onların əvvəlcədən planlaşdırılması və ya son anda qərarın verilməsinin fərqi yoxdur. Çox güman ki, köhnə dostlarınızdan biri sizinlə yoldaşlıq etmək istəyəcək. Birlikdə gözəl vaxt keçirəcəksiniz, yeni bilik və bacarıqlar əldə etməkdə uğur qazanacaqsınız. Oğlaq. Başqalarının sizin haqqınızda nə düşündüyündən narahat olmayın. Öz işinizə fikir verin, prioritetlərinizi ağıllı şəkildə təyin edin və yad adamların fikirlərini vacib saymayın. Başqalarının məsləhətləri çətin ki, sizin üçün faydalı olsun. Onları dinləməyə dəyər, amma onlara əməl etmək lazım deyil. Bugün insanlarla ünsiyyət qurmaq xüsusilə asan olacaq. Bəzi mühüm danışıqlar aparmaq və dəstəyini almaq istədiyiniz şəxslərlə ünsiyyət qurmaq üçün bundan istifadə etməyə dəyər. Qeyri-adi görüşlər, eləcə də faydalı tanışlıqlar ola bilər. Gözlənilməz, lakin çox cəlbedici biznes təklifləri mümkündür. Qohumlarınızla ünsiyyətdə problemlər yarana bilər. Dostlarla belə dil tapmaq asan deyil. İş, əmlak və maliyyə ilə bağlı məsələləri yaxşı tanımadığınız insanlarla bölüşməyin, diqqətinizi ailə məsələlərinə yönəldə bilərsiniz. Yaxınlarınıza kömək edə və son zamanlar onları narahat edən problemləri həll edə biləcəksiniz. Fürsətləri əldən verməsəniz, gün son dərəcə uğurlu olacaq. Təhsil almaqla məşğul olan oğlaqlar yeni biliklər öyrənməkdə və mürəkkəb işlərin öhdəsindən gəlməkdə çətinlik çəkəcəklər. Həmkarlar, rəhbərlik və biznes tərəfdaşları ilə asanlıqla danışıqlar apara biləcəksiniz. Konfranslar, ictimai çıxışlar və məsuliyyətli danışıqlar uğurlu olacaq, şəxsi həyatınızda da hər şey yaxşı olacaq. Uzun müddət münasibətdə olanlar bir-birlərinə daha da yaxınlaşa biləcəklər. Romantik hekayəsi yeni başlayanlar isə sevdiklərində daha çox üstünlüklər görəcəklər, bəzi vacib məqsədlərə qısa və sadə yolu tapa bilərsiniz. Bilik və təcrübənizdə çatışmayan şeyləri şövq və qətiyyətlə tamamlayacaqsınız, faydalı əlaqə ehtimalı var, təsadüflər mümkündür, bunun sayəsində mürəkkəb maliyyə məsələləri uğurla həll edilə bilər. Axşam üçün xüsusilə yorucu işlər planlaşdırmayın. Bu vaxt istirahət, qısa gəzinti, xoş səyahət üçün daha uyğundur, yaxınlarınızla münasibətlər isti və dəstəkləyici olacaq. Mürəkkəb məsələlərdə belə asanlıqla ümumi dil tapa bilərsiniz. Mübahisə üçün ən kiçik səbəb olmayacaq. Oğlaqların əksəriyyəti pulla rəftar edərkən diqqətli olmalıdırlar. Düşünmədən alış-veriş etməməlisiniz. Dolça. Uğur şansı yüksəkdir, lakin buna nail olmaq üçün səy göstərməli olacaqsınız. Səhər tezdən təyin olunmuş işlərə başlayın. Siz müsbət əhval-ruhiyyəyə köklənə və xırda uğursuzluqların öhdəsindən asanlıqla gələ biləcəksiniz. Etibarlılığını dəfələrlə sübut etmiş insanlara müraciət edin. Onlar sizə mütləq kömək edəcəklər. Bir çox dolçalar mümkün qədər tez qəbul edilməli olan maraqlı təkliflər alacaqlar. Fikirləri sizin üçün vacib olan insanlarla ünsiyyət baxımından əlverişli gündür. Yaxşı təəssürat yaratmaq çətin olmayacaq. Maraqlandığınız işlə məşğul ola bilərsiniz. Yaxın ətrafınızdakı insanların neqativ əhvalına fikir verin. Tənqidlərdən sonra ruhdan düşməyin. Kəskin antipatiyanız olan insanla ünsiyyəti dayandırın. Ev işləri, xüsusən də günün əvvəlində bir az diqqəti yayındıracaq, lakin siz işlər arasında tez bir zamanda keçid edə və hər şeyin öhdəsindən uğurla gələ biləcəksiniz. Gözlənilməz mənbələrdən kiçik nağd pul daxil olmaları mümkündür. Alınan məbləği ən yaxşı şəkildə necə istifadə edəcəyinizi dərhal anlayacaqsınız. Alış-verişi təxirə salmaq üçün heç bir səbəb yoxdur, onlar uğurlu olacaqlar, sakitlik və təmkin bir çox məsələləri həll etməyə kömək edəcək.
başqaları ilə ümumi dil tapmaq və onların maraqlarını nəzərə almaq asan olacaq. Bəzi dolçalar təsadüfi pul gəliri alacaqlar. Borcun qaytarılması, gözlənilməz ödəniş və ya qiymətli hədiyə ola bilər. Maraqlı tanışlıq ehtimalı yüksəkdir. Və kimsə işgüzar münasibəti romantikə çevirə biləcək, başqalarından çox şey tələb etməyin. Onlar fikir və təkliflərinizi dərhal qiymətləndirə bilməyəcəklər. Anlaşılmazlığın qarşısını almaq çətin olacaq, lakin münaqişənin qarşısını almaq və hamı ilə yaxşı münasibət saxlamaq sizin ixtiyarınızdadır. Pul, əmlak, gələcək alış-verişlə bağlı istənilən söhbət sizdən səbr və özünə nəzarət tələb edəcək, günün ikinci yarısı xüsusilə məhsuldar olacaq. Bu zaman hətta ən çətin işlərin öhdəsindən gələ bilərsiniz, onların öhdəsindən mükəmməl gələcəksiniz. Əvvəllər evdə çoxlu münaqişələrə səbəb olan problemlər də tez bir zamanda həll olunacaq, şəxsi münasibətlərdə yaxşılığa doğru dəyişikliklər mümkündür. İlk addımı atmaq və təşəbbüsü ələ almaq üçün doğru zamandır. Balıq. Günün ilk yarısı uğurlu və məhsuldar olacaq. Bu vaxtdan ağıllı istifadə edin. Az düşünün, daha çox işləyin, istənilən problemi həll etməyin düzgün yolunu tez tapacaqsınız. Düşünməyə vaxt itirirsəniz, yaxşı fürsətləri əldən vermə riskiniz var, tələsməyin. Günün əvvəli xoş və sakit keçəcək, köhnə işləri başa çatdırmaq və bəzi cari məsələlərin həlli üçün əlverişli olacaq. Və bu zaman əvvəllər sizə ağıllı məsləhətlər verən və necə hərəkət etməyi təklif edən insanlarla gələcək haqqında danışa bilərsiniz. Onların təcrübəsi yenidən sizin üçün faydalı olacaq. Uzun müddətdən bəri gözlədiyiniz məlumatı eşidəcəksiniz. Hadisələr məhz gözlədiyiniz məcrada inkişaf edəcək. Planlarınızı həyata keçirə bilərsiniz. Niyyətlərinizə dəyişikliklər etməyin, uğur cəsarətli səylərinizi müşayiət edəcək. Gözlənilməz hədiyyələr və xoş sürprizlər ola bilər, vacib layihələrə başlamayın və iddialı planlar qurmayın. Əgər həmkarlarınız sizi kiçik söhbətlərə cəlb etməyə çalışsalar, nəzakətlə imtina edin və tapşırıqlarınıza qayıdın. İşlərinizi və sənədlərinizi qaydasına salın. Detallara xüsusi diqqət yetirin, kiçik bir təsadüfi səhv xoşa gəlməz nəticələrə səbəb ola bilər. Ailəli balıqlar ev işlərinə və yaxınlarına daha çox vaxt ayırmalıdırlar. Bir anda bir neçə işi görməli, çox şey haqqında düşünməli və çox şey xatırlamalısınız. Heç nəyi unutmamağa və ya çaşdırmamağa nail olacaqsınız və bu artıq uğurun yarısıdır. Zamanla müsbət tendensiyaların təsiri artacaq və uğur xeyli asanlaşacaq. Dostlar sizi şad xəbərlə sevindirəcək, sevdiyiniz insan sizi romantik sürprizlə təəccübləndirəcək. Siz ruhdan düşənləri, darıxanları sevindirməyin bir yolunu tapacaqsınız. Günün ikinci yarısını istirahətə, xoş fəaliyyətlərə, ailə və dostlarla ünsiyyətə həsr edin. Bir çox balıqlar mənzərənin dəyişməsini, qısa bir səfərə çıxmağı və ya heç vaxt olmadıqları yerdə gəzintiyə çıxmağı istəyirlər.